Salam əziz dinləyicilər, riyaziyyat sevərlər, tələbələr. Yenidən xoş gördük sizləri. Bugün mən sizlər üçün təqribi ədədlər, ədədlərin yuvarlaqlaşdırılması qaydası, mütləq xəta və nisbi xəta anlayışlarını şərh edəcəm. Onu da qeyd edim ki, həm tələbələr üçün, həm də şagirdlər üçün də bu mövzu aktualdır və bunu qərara gəldim ki, mən sizlərə çatdırım. Əşyaların ölçülərini, onların kütləsini, temperaturunu və s. müxtəlif təyin etmə kəmiyyətlərini ölçəndə orada çox vaxt təqrib ədədlər alınır. Məsələn, alıcı seçdiyi qarpızı satıcıya verir və qarpızı çəkəndə görür ki, satıcı, qarpızın kütləsi 6 kilogramla 7 kilogram arasındadır. Deməli, onda qarpızın kütləsini M ilə işarə etsək, 6 kiçikdir M, o da kiçikdir 7 alma. 6 qarpızın kütləsinin kilogramla əskiyi ilə götürülmüş qiymət, 7 isə qarpızın kütləsinin artığı ilə götürülmüş təqribi qiymətidir. Və bu misallardan çox çəkmək olar. Məsələn, riyaziyyatda çox istifadə olunan pi sabit kəmiyyəti. Pi bilirsiniz ki, bərabərdir 3,14,15 və s. bu şəkildə. Əgər mən pinin qiymətini 3,14 götürsəm, bir də 3,15 götürsəm, 3,14 pinin əskiyi ilə götürülmüş qiymətdir. 3,15 isə pinin artığı ilə götürülmüş qiymətidir və onda biz yaza bilərik ki, 3,14 kiçikdir pidən, pidə kiçikdir 3,15-dən. Elə ilə məşhur nefr ədədi, Y ədədi, bilirsiniz ki, Y ədədi 2 ilə 3 arasında yerləşən irrasional ədəddir. Y bərabərdir 2,71, 82 və s. Və Y ədədini mən, əgər yazsam Y bərabərdir 2,71, bu Y-nin əski ilə götürülmüş qiymətidir. Əgər yazsam, Y bərabərdir 2, bu əski ilə götürülmüş qiymətidir və 2,72 götürsəm, bu artığı ilə götürülmüş, artığı ilə götürülmüş qiymətidir. Deməli, burada Y böyük olacaq 2,71-dən. Kiçik olacaq 2,72-dən. Bəzi sayı çoxluğu misallar göstərmək olar. Ümumiyyətlə, praktik məsələlərin həllində çox vaxt kəmiyyətlərin təqribi qiymətləri götürülür. Və burada da biz qeyd eləcəyik ki, təqribi qiymətlər də artığı ilə götürülə bilər, əskiyi ilə götürülə bilər. Və burada da bizə lazım olur ədədlərin yuvarlaqlaşdırılması. Yuvarlaqlaşdırılma qaydasını tam dəqiq təyin etmək, bilmək lazımdır. Çünki onda tapılan, həll olunan məsələnin həlli daha dəqiq olur. İndi mən sizə ədədlərin yuvarlaqlaşdırılma qaydasını şərh edəcəm. Ona görə də bunu tam təfsilatı ilə sizə deyim. Tutaq ki, ədədin enci rəqəmi, ədədin əvvəli rəqəmlər var. A, M enci rəqəmidir. A, M plus 1, M plus 1-ci rəqəmidir və s. Bax, ədəddir. İndi biz enci rəqəmə qədər yuvarlaqlaşdırmaq qaydasını sizə şərh edəcəyik. Birinci, əgər A, M plus 1 rəqəmi 5-dən böyükdürsə, onda N-ci rəqəmin üstünə 1 əlavə olunur.
Yani AM plus burada AM plus 1 olur. Böyle bir misal gösteren 3'ten 747. Eğer ben bunu %1'e kadar yuvarlaklaştırırsa 7 yuvarlaklaşır. Bu zaman ben alırım 7 de 5'ten büyük olduğundan alırım 3'ten %75. İkinci hal, eğer M plus 1'inci rəqəm, yani AM plus 1 5'ten küçüktürse, burada qeyd elədik ki AM plus 1 5'ten büyüktür. Eğer AM plus 1 5'ten küçüktürse, onda eninci rəqəmə AM dəyişməz qalır. Yəni heç nə əlavə olmur. Məsələn 4.344 %1'ə qədər yuvarlaqlaşdırıramsa 5-də 4 5-dən kiçikdir. Onda bu təqribən 4.34 olacaq. Çünki 5-dən kiçikdir. Üçüncü hal, əgər M plus 1-ci rəqəm, yəni AM plus 1 5-ə bərabərdirsə və ondan sonraki rəqəmlərin içərisində heç olmasa 0-dan fərqli bir rəqəm varsa, onda N-ci rəqəmin üzərinə 1 əlavə olur. Məsələn, nümunə göstərəm. 5.725 və 0.1. Bax, gəlin baxaq. Əgər 1000-də 1-i dəqiqliyinlə yuvarlaqlaşdırıramsa 1000-də 1-ə qədər və 5 burada 5-dən sonra 0-dan fərqli gördüyünüz kimi bir rəqəm var. Onda bu təqribən bərabər olur. 2-nin üzərinə 1-i əlavə eləyəcəyik. 5.703. Yuvarlaqlaşdırılan rəqəmdən sonra, 5-dən sonra heç olmasa 0-dan fərqli bir rəqəm varsa, onda 5-dən əvvəlki rəqəmin üzərinə 1 əlavə olur. Və dördüncü, əgər M plus 1-ci rəqəm, AM plus 1, 5-ə bərabərdirsə, və 5-dən sonra heç bir rəqəm yoxdursa, onda N-ci rəqəm üzərində 5-dən sonra heç bir rəqəm yoxsa, 5-dən əvvəl tək ədəd olduqda 1 əlavə olunur. Məsələdə fikir verin. 3.735. 5-dən əvvəl 100-də 1-ə qədər yuvarlaqlaşdırır. 3-də tək ədəddir. Deməli, burada bundan qabaqçı tək ədəd olanda üzərində 1 əlavə olunur. 3.74 olur. Əgər M plus 1-ci rəqəm 5-ə bərabərdirsə, ondan əvvəlki rəqəm çüktürsə, onda həmin rəqəm dəyişməz qalır. Yəni, misal yazıram, 7.425 100-də 1-ə qədər yuvarlaqlaşdırırsa, 5-dən əvvəl bu cüt olanda dəyişməz qalır. Bu olacaq təqribən 7.42 və 2 dəyişməz qalır. Beləliklə, ədədlərin yuvarlaqlaşdırılmasında bu 4 qaydaya əsaslanacaq. İndi mən yekunda bir qeyd deyəcəm. Qeyd ondan ibarətdir ki, ədəd ola bilər tam ədəddir, ədəd ola bilər onun kəsrinə verilir. Bunda necə addım atmaq lazımdır? Və onları da deyim, sonra misallar, nümunələri yenə göstərək. Birinci ədəd tam ədəd olduqda yuvarlaqlaşdırılan
hər hansı mərtəbəyə qədər yuvarlaqlaşdırılırsa, hər hansı mərtəbəyə qədər, həmin mərtəbədən sonraki rəqəmlər hamısı sıfıra çevrilir. Yəni necə? Tutaq ki, və burada yuvarlaqlaşdırmaq lazımdır. Fərz eləyək ki, burada üçüncü rəqəmə qədər, bu 1, 2, 3-cü rəqəmə qədər yuvarlaqlaşdırmaq lazımdır. Onda burada olacaq, yəni milliyə qədər yuvarlaqlaşırsa, bu millik sayılır. Milliyə qədər yuvarlaqlaşdıranda gördüyünüz kimi, bax bunun üzərinə bir əlavə olunur. Bu 5-dən sonra rəqəm 5 var, 5-dən sonra rəqəmlər varsa onda bir əlavə olur. Və bu təqribən olur 474 və bura belə də əlavə olunanda, bura belə də orada sıfırlar qalır. Qalan rəqəmlər sıfıra çevrilir. Ədəd, tam ədəd olduqda hansı mərtəbəyə qədər ədəd yuvarlaqlaşırsa, ondan sonraki rəqəmlər hamısı sıfıra çevrilir. Burada 3-ə qədər yuvarlaqlaşdırıldı. Yuvarlaqlaşdırıldı. Onda gəldi, oldu, düşdü. Burada milliyə qədər yuvarlaqlaşdırıldı. Bura 1 əlavə olundu. 3-ün üzərinə 1, 4. Bunların üzəri isə 0-a çevrildi. İkinci, ədəd onluq kəsir şəkilində olduqda ədəd onluq kəsir şəklində olduqda hansı mərtəbəyə qədər ədəd yuvarlaqlaşırsa ondan sonraki rəqəmlər atılır. Məsələn, tutaq ki 3.75438 və biz yuvarlaqlaşdırmaq istəyirik 1000-də 1-ə qədər. Onda bu təqribən bu olacaq yuvarlaqlaşdırılan rəqəm də 5-dən kiçik oldu ondan. Onda olacaq 3.754 qalır və qalan rəqəmlər atılır. Bu iki rəqəm atılır. Onluq kəsirdə yuvarlaqlaşdırılan hansı mərtəbəyə qədər yuvarlaqlaşdırma aparılırsa, ondan sonraki rəqəmlər atılır. Amma tam ədəd olduqda isə sıfırlar yazılır yuvarlaqlaşdırmada. Bu da ümumi qeydiki qaydaların tətbiq olunmasında misal həllində sizlərə lazım ola bilər. Və mən indi sizə mütləq xəta anlayışını şərh edəcəm. Mütləq xəta. Mütləq xəta. Dəqiq A ədədi ilə, dəqiq böyük A ədədi ilə təqribi kiçik A ədədlərinin fərqinin moduluna kiçik A təqribi A ədədinin mütləq xətası deyilir. Və delta A bərabərdir modulca dəqiq qiyməti, çıxar A təqribi qiyməti. Mütləq xəta tərifi gücünə olur. Mütləq xəta. Burada iki hal ola bilər. Birinci hal. Əgər ədədin dəqiq qiyməti verilmişsə, A verilirsə, mütləq xəta bir düsturundan tapılır, bu düsturundan tapılır. Yəni, mütləq xəta delta A bərabərdir, modulca A çıxar kiçik A düsturundan tapılır. İkinci hal.
A dəqiq qiyməti verilmir. A verilmir. A dəqiq qiyməti verilməyəndə, A dəqiq qiyməti verilməyəndə burada delta A ulduz böyük bərabərdir modulda böyük açıq 2 kiçik A. Şərtini ödəyən mütləq xəta sərhəddə anlaşılmasından istifadə olunur. Mütləq xəta sərhəddə anlaşılmasından istifadə olunur. Və delta A ulduza hüdudi mütləq hüdudi mütləq xəta hüdudi mütləq hüdudi mütləq xəta və ya hüdud mütləq xətası deyilir. İndi mən bunlara da aid misallar verəcəm. Həm A verilən ədəd, dəqiq ədəd verildikdə, A dəqiq ədəd verilmədikdə misal nümunə. Əvvəlcə gəlin müəyyən araşdırmaları aparaq. Dedik ki, bax burada modulca A çıxaq A kiçikdir, bərabərdir. Bu bərabərsini tərsinə yazanda delta A ulduz. Və bu ekvivalentdir, mən yaza bilərəm. A çıxaq kiçik, A kiçik bərabərdir delta A ulduza. A çıxaq kiçik A böyük bərabərdir mənfi delta A ulduza. Və buradan alırıq ki, buradan da diqqətlə baxın. Buradan alıram. A kiçik böyük, A kiçik bərabərdir. Delta A ulduz üstə gəl A və böyük bərabərdir. Böyük bərabərdir. A çıxaq delta A ulduz. Deməli, dəqiq qiymət bu cürə qiymətləndirir. Bir şey deyəcəm, biz bilirik ki, modul xassiyyəsinə görə A, böyük A, minus A bərabərdir. Elə modulca A çıxaq böyük A. Bərabərliyi həmişə ödənilir. Modulun əsas xassiyyəsinə görə. Onda bu bərabərsizliyi biz belə də yazaq. Buradan çıxır ki, kiçik A-ya görə yazsaq, olacaq A kiçik bərabərdir. Böyük A plus delta A ulduz və böyük bərabərdir. Böyük bərabərdir. A kiçik A böyük bərabər A minus delta A ulduzdur. Və onu da deyim ki, bəzən təqrib edətlər bu şəkildə verilə bilir. Yəni, bu yazılış əslində nə deməkdir? A ədədi bərabərdir. A ədədi bərabərdir. A plus minus delta A ulduz. Bax, təqrib ədədlər bu şəkildə də verilə bilər. Bunu analoji qaydına bayaq burada da dedik. Dəqiq qiymət üçündə yazmaq olar A bərabərdir. Kiçik A plus minus delta A ulduz. Şəkilində də yazmaq olar. Verilənlərdən asılı olaraq təqribi ədədlər. Bax, bu şəkildə də yazmaq olar. İndi mən vaxtı çatıb ki, misal nümunələr göstərim. Şərhlərimizi verək. Məsələ 1. Belə bir məsələyə baxırıq. Məsələ 1. Dəqiq qiymət A bərabərdir 784 tam 2737. Təqribi qiymət kiçik A bərabərdir
784'dan virgülden sonra 244. Olarsa mütləq xətanı tapın. Yəni delta anı tapın. Həlli. Bu birinci halatı mütləq xətanı tapılması dedik ki, delta A mütləq xətası bərabərdir. A'nın dəqiq qiyməti çıxılsın təqribi qiyməti. Qiymətlərini yerinə yazıram. 784, 27, 37 çıxaq. 784 tam 244. Rəqəmlər 244, bəli. Bərabərdir. Və çıxıb yazırıq. 784'dan 2737'den çıxırıq 784'dan 244'dür. Belə 244. Aha. Deməli görün müqayisəyə bax. Burada rəqəmlərdə burada da 7'di. Burada da 7'di. Ve gelin indi tabak. Göründüğü kimi 2 modulca ikinciye de birinciden büyüdü. Böyle bakırıq. Bak bir gelende tam hisseler yokladık eyni. Onda bir eynidi. Yüzde bir eynidi. Minde bir. Burada 4'dü. Hansı böyüksə də ondan çıxmaq lazım. Ondan mən yazıram. 784 tam 274 çıxılsın 784 tam 273 7. Və çıxanda 0 atırıq bura. 3-dən 3 0, 7-dən 7 0, 2-dən 2 0. 0 tam aldıq modulda 0 tam. 0, 0, 3. Və bu da bərabərdir. Beləliklə, bu ədəddən mütləq xəta 0 tam 10.000-də 3-ə bərabər oldu. Delta A bərabər oldu 0 tam 10.000-də 3. Məsələ ki, mütləq xətanı tapacaq 12-də 7 ədədini, bu ədədi 0 tam %58 ədədi ilə əvəz etdikdə mütləq xətanı tapın. Bu dəqiq qiymət budur, 12-də 7. Bu ədəd əvəz olunur 0 tam %58 ilə. Onda mütləq xətanı, delta A-nı tapın. Və qaydaya tərifə əsasən tapılır, bu da delta A bərabərdir. Modulda 12-də 7, çıxılsın 0 tam %58. Aydındır ki, ikinci kəsri mən adi kəsirə keçməliyəm. 12-də 7, çıxılsın %58. Və bu da bərabərdir. Ortaq məxrəc 12 ilə 100-ə 300. Və burada olacaq, bu 3-ə vurulur, 100-ə də belə bir dəfə 72 yazıram. 300-ü böldük 12-yə, 2 dəfə 24, 60-da da 5 dəfə. Deməli, biz onu 7-ni 25-ə vurmalıyıq. Burada tamamlayıcı var, 25-ə vururuq. Burada isə 3-ə. Silə bilərik. Və hesablayaq. 7-də 5, 35. 7-də 175. Çıxaq. 3-də 8, 24. 3-də 5, 15. 15, 17. Və alıram modulda 300-də 1. Bu da elə bərabərdir. 300-də 1-ə. Bu misalda mütləq xəta
delta A beraber oldu 300'de 1'e. Bu məsələnin həlli də bu şəkildə olur. Və məsələ 3-ü də yazaq mütləq xətaya aid. İndi bu misalda mən baxacağım. Dəqiq qiymət verilmir. Gəlin görək onda necə tapılır. Bu məsələ diqqətlə qulağı alsın. Və burada dəqiq qiymət verilməyəndə mütləq xəta necə tapılır. Məsələ 3. Uzunluğu 184 cm olan parça 0.5 cm dəqiqliklə ölçülübsə, hüdud mütləq xətasını və parçanın uzunluğunun dəqiq qiymətinin hüdud sərhəddini təyin edin. Diqqətlə fikir verək. Deməli, bu təqribi qiymətdir. Ölçmədə 0.5 dəqiqliklə ölçülüb. Parçanın uzunluğu tapılıb 184 cm. Onda burada biz istifadə edəcəyik. Alt-bayaq yazdığımız A bərabərdir. A plus minus delta A ulduz qiymətindən istifadə edəcəyik. Və burada A bərabərdir 184-ə kiçik təqribi qiymət 184-ə. Hüdud mütləq xətası olacaq delta A ulduz elə 0.5-ə. Bax, burada belə tapılır. Və uzunluq, parçanın uzunluğu böyə bərabərdir elə dəqiq qiymət, parçanın dəqiq uzunluğunu elə işarə etsək, buradakı 184 plus minus 0.5 və hüdud sərhədlərini təyin edəndə parçanın dəqiq qiymətinin olacaq bu şəkildə. L bərabərdir, daha doğrusu qiymətləndirirəm, L kiçikdir, bərabərdir. 184-dün üstünə 0.5-i gələndə 184-dən %5 və 184-dən 0.5-i çıxanda 183.95 və hüdud qiymətləndirilməsi parçanın dəqiq uzunluğu bu hüdud sərhədləri arasında olur. Bizdən tələb olunan hər iki sualı tapdıq. Hüdud mütləq xətası və parçanın el uzunluğunun hüdud sərhədlərini təyin elədik. Olur. Mən indi şərh eləyəcəm nisbi xəta. Deməli, xəta, mütləq xəta var, indi nisbi xətanı şərh edəcəm və sonradan nisbi xətaya dair məsələlər və bunların hər ikisinə bir yerdə, yəni onların qarşılığından da istifadə edib məsələlərə tətbiqini öyrənəcəyik. Gəlin baxaq. Yazıram nisbi xəta. Mütləq xətanın dəqiq qiymətin moduluna olan nisbətinə mütləq xətanın dəqiq qiymətin moduluna olan nisbətinə nisbi xəta deyilir və delta A ilə işarə olunur. Burada bilirsiniz ki, delta, üçbucaq delta A bərabərdir. Modulda A minus A mütləq xətadır. Mütləq xətanın A ədədin dəqiq qiymətinin moduluna olan nisbətinə təqribi A ədədinin nisbi xətası deyilir və bu şəkildə yazılır. Bu oldu
nisbi xətanın qiyməti. Və burada, mən de burada yaza bilərəm. Delta A mütləq xəta bərabərdir. A ədədinin dəqiq qiymətinin modulu vuraq delta A şəklində yaza bilərik. Delta A nisbi xətanın, nisbi xətadan kiçik olmayan nəyə deyilir, gəlin onu deyim. Burada tərif deyəcəm. Delta A nisbi xətasından kiçik olmayan delta A ulduz ədədinə hüdudi nisbi xəta deyilir. Hüdudi nisbi, yəni delta A ulduz, delta A kiçik olmayan, yəni buradan çıxır ki, delta A ulduz böyük bərabərdir, delta A şərti ödənməli. Və burada biz bunu biləndən sonra artıq gördük ki, bu münasibət var. Onu da yaza bilərik. Delta A bölək A'nın modulu bu kiçik bərabərdir. Delta nisbi xətasının yerinə delta A ulduz yazsa, bununla böyük bərabər olacaq. Çünki deltadan böyükdür delta A ulduz. Onda biz burada bunu yaza bilərik. Və eyni zamanda buradan da göstərmək olar ki, çıxır ki, delta A bərabər, kiçik bərabərdir, modul A vurulsun, delta A ulduz. Bərabərliyi doğrudur. Bilirsiniz ki, bayaq dedik, delta A mütləq xətası da kiçik bərabərdir, delta A ulduz hüdud mütləq xətasından. Bu mütləq, hüdud mütləq xətasıdır. Bu hüdud nisbi xətadır. Delta A ulduz. Bunu yazmaq olar. Delta A bunu delta A ulduzla ifadə edəndə burada yerinə yazanda. Onda delta A ulduz bərabər olacaq. A vuraq delta A ulduz. Hüdudi mütləq xəta ilə hüdudi nisbi xəta arasında əlaqə düsturu bu şəkildə yazılır. Və burada, buradan çıxır ki, delta A ulduz bərabərdir delta A ulduz mütləq, hüdudi mütləq xətası bölünsün A. Bir şey qeyd edelim. A təqribə, dəqiq qiymət, təqribi qiymətə bərabər olduğundan sonuncu düsturu belə də yazılır. Delta A ulduz bərabərdir hüdudi mütləq xəta bölünsün A ədədinin təqribi qiyməti. Bax, bu düsturda yazılır. Buna deyirlər, hüdudi mütləq xəta ilə hüdudi nisbi xəta arasındakı əlaqə düsturu. Biz artıq bununla da, bax, bu düsturların köməyi ilə məsələlər edə bilərik. Burada qeyd elədim kimi. Bu şərt nəzərə alındı və alındı belə. Gəlin, məsələ həllinə, tətbiqlərinə baxaq. Növbəti məsələ, məsələ 4. Məsələ 4. ...621 ədədini, bu ədədi, onda birə qədər, yəni sırf tam onda bir dəqiqliklə yuvarlaqlaşdırdıqda nisbi xətanın yüzdə bir dəqiqliklə qiymətini tapın. Nisbi xətanın sırf tam yüzdə bir dəqiqliklə qiymətini tapın. Deməli, bizdə verilib, bu ədəd dəqiq ədəddir,
Bu ədəd yuvarlaqlaşdırılır onda birə qədər. Deməli, böyük bərabərdir. 4×621 yuvarlaqlaşdırdıqda onda birə qədər. Gördüyünüz kimi, bu olacaq elə 4×2 bərabərdir. 2×2 bərabərdir. 4×10 = 6, çünki 2-dir. 2, 5-dən kiçik olduğuna görə bu 4×10 = 6 olur. Və biz tapmalıyıq delta A nisbi xətasının %1 dəqiqliklə qiymətini. Delta A nisbi xətası bərabərdir mütləq xətanın, yəni A minus A'nın nisbəti A'nın modununa olan düsturu yazıram. Buradan alıram 4×621 dəyər. 4×621 çıxılsın A'nın təqribi qiyməti 4×10 = 6 və buradan alıram 4×621 də çıxanda olacaq 0×1000-də 21. 0×1000-də 21 alındı. 1000-ə vursaq sürəti də məxrəci də 21 4621. Belə bir rəqəm aldıq. Və çox vaxt orada deyim ki, nisbi xəta faizlə ifadə olunur. Əsasən. Siz də bilirsiniz ki, ədəddən faizə keçəndə yüzə vururuq. Faizdən ədədə keçəndə yüzə bölürük. Bax, faiz mövzusundan bilirsiniz ki, ədəddən faizə keçəndə yüzə vururuq. Faizdən ədədə keçəndə yüzə bölürük. İndi bizim aldığımız ədəd belə bir ədəddir. Mən bunu faizə keçməyə yazıram, onda bunu belə yaza bilərəm. Bu bərabərdir. 21/4621 buraq 100%. Bu da bərabər oldu. 21 2 dənə 0 4621 faiz. Bizdə deyirdi ki, məsələdə nisbi xətanı 0×1 dəqiqliklə tapın. Yəni bu bölmədən alınır, bu 2100-ü 4621-ə böləndə bu təqribən yuvarlaq 0×45% alınacaq. Bu oldu nisbi xətanın faizlə ifadəsi. Məsələ 5-i yazaq. A bərabərdir, təqribi A ədədir, bərabərdir, 35×148 plus minus 0×0074, yəni 100000-də 74. Təqribi ədədinin hüdud nisbi xətasını tapın. Hüdud nisbi xəta delta A ulduzu tapın. Dedik ki, delta A ulduz bərabərdir hüdudi mütləq xətanın qiyməti bölüsün A ədədini. A ədədi. Və burada da qeyd edelim ki, təqrib qiyməti. Bu A da. Bayaq qeyd elədir ki, A bərabərdir, təqribən A olduğundan. İndi biz burada bu qiyməti nəzərə alacaq burada. Yəni təqribiliyə buna əsasən. Onda nə alırıq? Hüdudi nisbi xəta delta A ulduz bərabərdir. Burada olacaq bu fərq hüdudi mütləq xəta. Bax bu ifadədir, bax. 0×0074 bölünsün 35×148. Bərabər. Hesablamanı tez eləyək. Vurduq 1000-ə vursaq
35148. Burada da 10'du 0 tam 74. Ve ayrılık buradan beraberdi terbiyeden. 0 tam 4 tane 0 21 kıymet aldık. Nisbi hata oldu. Ədəddir. Bizə deyir ki, nisbi hata çox vaxt faizlə verilir. Ədəddən faizə keçəndə, ədəddən 100'ə vururuq. Deməli, bu olacaq 100% vururuq. Deyilgili 2 rəqəm çəkirəm. 0'dan 10.000'de 21 beraber oldu. Bu da oldu hüdudi nisbi xətanın qiyməti. Məsələ yazıcıq, yenə maraqlı məsələlər var. Məsələ 6. Məsələ 6'ını yazıram indi. Üç tam üçte bir ədədini, üç tam onda üç ədədi ilə əvəz etdikdə, alınan nisbi xətanın 5 mislini tapın. Nisbi xətanın 5 misli, 5 vuraq delta A. Bax, bizdən tələb olunan nisbi xətanın 5 mislini tapın. Dəqiq qiymət əvəz olunur bu ədədlə. Nisbi xətanın düsturundan istifadə edib yazıram. Deməli, burada A dəqiq qiymət bərabərdir 3/3. Təqribi qiymət A bərabərdir 3/10. Və nəzərə alaq, delta A bərabərdir. A çıxaq, böyük A çıxaq, kiçik A bölək, böyük A'nın modulu. Nisbi xətanın düsturunda yerinə yazıram. Modulda 3/3 çıxaq 3/10. Bölək modulda 3/3. Tapıram. Bu elədi 3/10 surətdə 3/10 çıxaq 10/33. Keçirəm adi kəsirə. 3/10. 10/33. Və məxrəcdə 3/10 alıram. Bərabərdir. Surətdə aldıq 30'da 100 çıxılsın 99. 3/10. Bu da bərabərdir. Surətdə alındı 30'da 1, məxrəcdə 3/10. Və burada mən aldım ixsarlara aparandan sonra 1/100. 1/100, bu da faizə keçəndə verir 1/100 vuraq 100%, elədi 1%. Bizdən tələb olur. Biz deltanı tapdıq, nisbi xətanı. 1%. Nisbi xətanın 5 mislini tapın deyir. Onda alıram 5 vuraq delta A. 5 vuraq 1% bərabərdir 5%. Beləliklə tələb olunan məsələnin cavabı nisbi xəta 5%-ə bərabər olur. Məsələ, növbəti məsələni yazacağım indi. Belə bir məsələ yazıram. Məsələ 7.
Ben çalışıyorum ki müxtəlif tipli meseleler yazın ki size mövzu tam aydın olsun. Mesele 7. Təqribi A bərabərdir 4.123. Ədədinin hüdud nisbi xətası, hüdud nisbi xəta delta A ulduz bərabərdir 0.1% olarsa bu təqrib ədədin hüdud mütləq xətasını tapın. Hüdud mütləq xəta delta A ulduz bərabər sonra. Həlli. Bayaqları mən bu əlaqə düsturu yazdım. Yazdım ki, delta A ulduz bərabərdir mütləq, hüdudu mütləq xəta bölünsün A. Bu düsturu yazdım. Bizdən tələb olur delta A ulduzu tapın və buradan alıram. Delta A hüdudu mütləq xəta bərabərdir. Modulda A vurulsun, delta A, hüdudi nisbi xəta. Hüdudi nisbi xəta verilib faizlə. Delta A ulduz bərabərdir, 0.1%-dir. Faizdən ədədə keçəndə 100-ə bölürsən, 100-ə böləndə aldım mən belə 0, belə bir rəqəm aldıq. 2 dənə 0 100-ə böldük. Deməli delta A ulduzun qiyməti. Və bunu yazıram bu düsturda yerinə. Olacaq. Delta A ulduz hüdudi mütləq xəta bərabərdir. A-nın qiyməti məlumdur təqribi qiymət 4.123. Vurulsun hüdudi nisbi xətanın ədədlə ifadəsi 0.10.000-də 1 və vergülü 4 rəqəm çəkirik. Olacaq 1, 2, 3, 4. 0.4-dən sonra 123 və cavabımızı yoxluyuruq. Tapdığımız qiyməti tap. 0.41.23 aldıq delta A ulduz. Bərabərdir 0.004123. Bax, bu oldu hüdudi mütləq xəta. Hüdud gördünüz mü? Hüdudi nisbi xəta. İndi deyirlər, ola bilər deyilsin, hüdudi mütləq xəta. Tapılsın hüdudi nisbi xəta. Düstur, bax bu düsturdur. Bu düsturun köməklə tapılacaq. Məsələ 7-ni elədik. İndi mən, ola bilər sizlər üçün maraqlı olacaq, qüvvət şəkilində ədəd veriləndə mütləq xəta gəlir görə necə tapılır. Məsələ 8. Belə bir məsələyə baxıram. Məsələ 8. Yuvarlaqlaşdırmanın mütləq xətasını tapın. Fikir verin. Bizdə verilib 8.316 vurulsun 10 üstü mənfi 6 və bu yuvarlaqlaşdırılıb 8.10.3 vurulsun 10 üstü mənfi 6. Bu ədəd dəqiq ədəddir, ədədin dəqiq qiyməti, bu təqribi qiymətdir. Və bizdən tələb olunur, mütləq xətanı tapın, yəni delta anı tapın. Bilirik ki, həlli delta A mütləq xəta bərabərdir, modulda dəqiq qiymət çıxaq onun təqribi qiyməti. Modulda 8.316, 10 üstü mənfi 6. Çıxaq 8.10.3, 10 üstü mənfi 6. Mən sizə bir qeyd deyəcəm. Bax, burada verilən ədədlər hər ikisi müsbət ədədin standart şəkili deyirlər, riyaziyyatda olan standart şəkildədir. Onun tərifi necədir, qaydası necədir deyil. Tutaq ki, A böyükdür 0.
Əgər A bərabərdir, A1 vuraq 10 üstü M şəklində göstərilə bilərsə, belə ki A1 böyük bərabərdir, birdən kiçikdir ondan. Onda bax bu ayrılışa A ədədinin standart şəkli deyilir. M isə A ədədinin tərtibi. M A'nın tərtibi deyilir. Qeyd edənlər götürə bilər, qoy qalsın burada belə. Bax, ədədin standart şəkli. Burada A1 ədədi, bir ilə onun arasındadır. İndi gəlin görə mən nə edirəm? Tapın burada. Çıxanda olacaq. Fikir verir. 10 üstü mənfaat ortaq vuruq var. Bunu yazıram. 8 tam 316 çıxaq. 8 tam 10'da 3. 10 üstü mənfaatı müsbətdir modul işarəsindən xaricə çıxardıram. Və çıxanda burada modulun daxilində olacaq 0 tam 1000'də 16. 10 üstü mənfi 6. Diqqətlə baxın. 0 tam 1000'də 16 vuraq, 10 üstü mənfi 6. Mən bunu standart şəkilə gətirməliyəm. Adətən cavablar burada verilənlər ədədin standart şəklində olur. Bu olacaq, vergül 2 rəqəm çəksəm sağa, 1 tam 10'da 6. Çünki bu şərt ödəməlidir. Olur 1 tam 10'da 6, 2 rəqəm çəkdiyimdən 10 üstü mənfi 2, 10 üstü mənfi 6. Oldu 10 üstü mənfi 8. Beləliklə, bu məsələdə mütləq xəta 1 tam 10'da 6 vuraq, 10 üstü mənfi 8'də bərabər. Bu məsələnin də həlli bu cürə buldu. Yaxşı. Səkkizdən 10'da 3, 10 üstü mənfi 6. 10 üstü mənfi 6, 1. Davam edək. Növbəti məsələ, bir dənə də məsələ yazacağım sizə. Məsələ 9. Məsələ 9'un şərtini oxuyuram. 3 tam 1000'də 152 ədədini əskiyi ilə 3 tam 10'da 1 artığı ilə 3 tam 152'ni artığı ilə 3 tam 10'daki ilə əvəz etdikdə alınan nisbi xətaları müqayisə edin. Deyir ki, verilən ədədi əski ilə əvəz edir, sonra artıq ilə. Deyir, hansı nisbi xəta daha dəqiqdir. Bunu təyin edin. Bax, burada delta 3-1 deyəcəm, 3 tam 10'da 1. Bax, bu ədədin nisbi xətasını tapmaq üçün bərabərdir. Mütləq xəta 3 tam 152 çıxılsın 3 tam 10'da 1, bölünsün 3 tam 152, hesablayaq. Surətdə aldım 0 tam 1052, 0 tam 1052, məxrəcdə 3 tam 152. Diqqətlə baxın, surəti və məxrəci də kəsirin əsas xasiyyəsinə görə 1000'ə vururam. Tapdım bunu. Saxlayaq, indi o birisini tapaq. Delta nisbi xəta 3 tam 10'daki artığı ilə götürəndə 3 tam 152 çıxaq 3 tam 10'daki 3 tam 10'dakidən çıxıram 3 tam 152 8 4 0 tam
Bunun kıymetini de yazdım sonra. 3,152. Baxın. Surətdə alındı. Moduldan çıxıb müsbət. 0,048. Bölünsün 3,152. Surəti də məxrəci də yenə. Minə vururam. Və diqqətlə baxın. İki dənə adi kəsir aldım. Məhrəçlər eynidir. Surət 52 böyüktü 48-dən. 52 böyüktü 48 olduğundan kimi, hansı böyüktü? Xəta böyüktü orada, nisbi xəta. Bak, burada xəta böyüktü. Deməli, onda delta 3,10-da bir ədədinin nisbi xətası burada böyük alınır. Deməli, onda alacaq ki, bizdə delta 3,10-da 2 bu böyük olur. Daha dəqiq qiymətdir. Delta 3-də 2 3, çünki delta 3,10-da 1 gördüyünüz kimi böyük oldu delta 3,10-da 2-dən. Onda bunun nisbi xətası daha dəqiqdir. Bu da bu məsələni demek delta 3,2 daha dəqiqdir. Bu da bu məsələnin cavabı. Beləliklə bugün mən sizə bir də təkrar edirəm təqrib ədədləri, ədədlərin qalıqlaşdırılması qaydasını mütləq xəta və nisbi xətalı şərh elədim. Bu məktəblərə də lazımdır və aili riyaziyyətdə ədədi üsullar deyirlər, təqribi hesablama üsulları. O fəndi keçəndə də yuvarlaqlaşdırmaya, mütləq xətaya, nisbi xətaya ehtiyac var. Bu bizim gələcək mühazirələrimiz üçün vacib mövzu idi. Bununla da bugün mövzumuzu bitmiş hesab edirəm. Sağ olun, gələn mühazirələrdə görüşərik.